şampiyonlarımız kimdi ki bizimle bugün iştirak edecek yarışımızda? Reşat Hüseynov, 4 dəfə dünya çempionu. Mənim atam dünyada birincidir. Fəna Abdullayev, Yaponiyada və böyüklər arasında 2 dəfə Avropa çempionu. Mən istəyirəm ki, atam mənə böyükəmi otansın. Emin Xasiyev, dünya kubokunun sahibi. Azərbaycanın bayrağını xarici ölkələrdə dalğalandırır. Biz sizinlə fəxr edirik, çünki bizim aramızı yüksəklərə qaldırırsınız. Bütün bunlar bu bazar saat 10:00-da INS-də Bilirəm Bilmirəm verilişində olacaq.